Nazirlər Kabineti xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin fəaliyyətinin təşkili ilə bağlı əlavə tədbirlər barədə qərar verib. Bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən bütün təhsil müəssisələrində 2021-ci il 1 fevral tarixindən tədris və təlim-tərbiyə proseslərinin əyani formada təşkili, sanitar-epidemioloji vəziyyətlə bağlı Azərbaycan Respublikasının Baş Dövlət Sanitariya Həkiminin və ya Səhiyyə Nazirliyinin Gigiyena və Epidemiologiya Mərkəzinin müvafiq rəyləri əsasında Təhsil Nazirliyinin qərarına əsasən təhsil pillələri və səviyyələri üzrə mərhələli şəkildə təmin edilir. Müəyyən edilib ki, Təhsil Nazirliyi tərəfindən bu qərarın birinci hissəsinə uyğun olaraq tədris və təlim-tərbiyə prosesinin əyani formada aparılmasının bərpası və ya dayandırılması barədə qərar qəbul edildiyi halda tabeliyində təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları dövlət mülkiyyətində olan və ya paylarının nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər və özəl təhsil müəssisələrinin təhsilçiləri də tabelişlərində olan təhsil müəssisələrinə münasibətdə eyni qərarlar qəbul edirlər. Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin 2020-ci il 10 sentyabr tarixli 332 nömrəli qərarı ilə təsdiq edilmiş Xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinin müvəqqəti qaydalarına uyğun tənzimlənir. Eləcə də qeyd olunur ki, Təhsil Nazirliyi bu qərardan irəli gələn digər məsələləri də həll etməlidir.